Als het wel gemakkelijk is. Wat gaan we aan de herbies delen? Boeien herbies. Fokus wat gaan we delen? Bakın bu üzükten bunu geçireceğiz. Kameraya salam de. Salam hamıya. Salam. Elbette. Uşaklar. Diyersiz ki bu deşikten geçirdiniz. Bakın deşikten geçirden de bakın ortadan görünür. Gördünüz. Deşikten geçirtmirəm. Buna başa düşür. Tamam uşaklar. Biz indi bura yığışmışıq. İndi bəzi adamlar bura gələcək. Takipçilərimiz. Takipçilərimiz. Uşaklar. Uşaklar istəyirsə indi videoya başlayaq. Uşaqlar gəl göstərimizə başlayaq. Uşaqlar, indi fokusumuz var. Bu üzüyü də barmağımıza saldırıq. Salam. Hamıya göstərək. Salam. Uşaqlar, baxın. Salam. Diğer sesi deşikdən keçirdi. Bakın deşikdən keçirdən nə görünür. Görürsünüz. Kamerayı göstərin, zəhmət olmasa. Baxın. Yo, burasını göstərin. Baxın, deşikdən keçirdən nə görünür. Bakın, yeni deşikdən keçəndə. İndi uşaqlar, baxın, barmağımızı soxuram. Bax. Məsəl çəkin. Hanı köpür? Ha, başdır. Hayır, biraz kırağda durun. Biraz da mənim yanıma gəlin. Oraya gəlin. Mən biraz uzaqda durun. Niye partiyi yürüyorsun? Gitti. Sonuncu. Maalesef partiyor. Götürün. Kız partı. Kıstırmadı. Oy bir tane kaldı. Kıstır. Kıstır. Patlattı. Nilay dedi. İndi o uşaqlara sizə fokus göstərəcəm. Buna çox heyran qalacaqsınız. Birinci qoy uşaqları göstərim. Sizə göstərəm uşaqlar. Birinci sizə göstərəcəm. Sonra kameraya göstərəcəm. Olar. İndi uşaqlar. Mənim əlimdə bir metal bir kürək var. Görürsünüz nəyə gəlir? Bunu mən havada saxlamaq istəyirəm. Ayda bir mi gəlir? Patladı, patladı. Siz nə görürsünüz? Çox görürsünüz. Mən bunu yox edəcəm, nə deyir ki? Necə? Süleyman... Ama ben de gördüm. Ya olmaz. Ben deyim, bakın ben deyim, ben de olmadım. Dur bakın. Oh, wow.